Alo. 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 Salam aleyküm. Özünüzü təqdim edin. Siz kimsiniz? Aleyküm salam. Mən Rəhimin bibisi qızıyam. Adım Oxeyliyadır. Nazilənin bibisi qızı? Rəhimin. Rəhimin bibisi qızı. Siz də həmən vaxtı Kastroma şəhərində idiniz? Biz Kastroma şəhərində deyilik. Biz Moskvan ətrafındaydıq. Rəhim bizə qonaq gəlmişdi 2 həftə qabaq. Aha. Elə orada qonaqlıqda danışdı ki, mən çıxıb gəlmək istəyirəm sentyabr ayında. Yəni Moskvaya gəlmək istəyir dedi. Bəli. Hı-hı. Dedi, əgər mən gəlməsəm, oradan çıxmasam məni öldürəcəklər. Kim? Nauru yaxınlaşıb, bu haqqı hesabı deyiblər. Deyiblər ki, əgər çıxmasam bu şəhərdən səni belə eləyəcəklər, öldürəcəklər yana. Kim ona yaxınlaşıb bu sözü deyib? Orasını bilmirəm. Dedi, bir Azərbaycanlı. Rəhimə də gülməli gəlmişdi. Amma yenə də qorxurdu. Aha. Bu Azərbaycanlı nə üstündə onun sözü deyirmiş ki, çıxmasan səni öldürəcəyik? Azərbaycanlı deməyiz səni öldürəcəyik. Deyir ki, Rəhim, mən türmədə yatmışam, mühardan olmuşam. Orada söhbət gedir ki, indi Rəhimin oturətidir. Mən həbsxanada yatmışam, çıxmışam. İndi Rəhimin növbəsidir. Mahir həbsxanada yatmışdı, qızım? Yox, yox. Mahir həbsxanada yatmıyıbdı. Amma Mahirin həyat yoldaşının adı nə idi? Zülfiyədir. Zülfiyə yoxsa Züleyxa? Zülfiyə. Ola bilər adını dəyişsin. Bilmirəm. Hansı rayondan idi Azərbaycanın? Onlar Yevlaxlıdırlar. Yevlaxlıdırlar. Həmən hadisədən sonra o ailə ilə münasibətləriniz olub? Biz Kastromadan aralı yaşamışıq. Ona görə onları heç vaxt mən də tanımıram. Uzaq qohumlardır. Yaxşı. Necə yəni uzaq qohumlardır? Sizin qohumlarınızdır onlar? Uzaq qohumdur da. Xalam onlarda elə bil, gəlin, nətər deyim. İndi xalam bilmir ki, bu Zülfiyə ilə Mahir harada yaşayır? Çünki açar onlardadır, evə girib çıxan onlar olub. Yevlaqda yaşayırlar. Yaşayırlar, siz onların yaşadığı ünvanı, xalanız özdə deyirsiniz, qohumluq əlaqələri bilmirsiniz? Xalamız rəhmətə gedibdi, qoca arvad idi. Aha. Onlar da Əli Bayram kəndindən, Yevlağın. Yevlağın Əli Bayramlı kəndindən, aha. Bəli. Sonra? İndi Kastromada yəqin yaşayırlar onlarda. Dəqiq onlar Kastromada yaşayırlar. Bəli, bəli. Nə bilim, baxır da, izləyirlər də. Kəlbətindən söz alırsınız. Kəlbətindən söz alırıq deyə ona görə mən suallarıma bu cavab versin. Çox şey var. Verir də sualları. Xanım, analoji. Xoşqadan xanım. Bir dəqiqə, bir dəqiqə. Mən istəyirəm Zülfiyə ilə yoldaşı bağlansın ki, O gecə mən başqa adama pul vermişdim. Zülfiyənin yoldaşına pulu kim verdi Mahirə? Sonra Mahir o pulu öz evlərinə gətirdi. Üstündən götürdü ki, balinisaya verəcəm həkimə, mamanı sağalsın. Mən dedim, götür, nə qədər lazımdır. Evdə sən pulu başqa bir kişiyə verdin. Bu cinayət baş verən kim o gəldi, nə qədər evdə pulunuz var, verir. Mən ona çanta dolu pul vermişəm. Sonra dedi, papanın üzərindəki pulu da verir. Mən onu çıxartdım, ona verdim. Verdin, ondan sonra həmən pul Mahirdə peyda oldu. Aha, onu bilmirəm ki, o harada verdi. Nətər oldu ki, evə atanın ölümündən dərhal sonra evə daxil olan adam pulu niyə aparıb Mahirə verdi? Mahirlə həmən adamın əlaqəsi nə idi? Deməli, Mahir bu cinayəti törədənlə də bağlı nəsə bilir. Baltanı da getdi, mənə dedi, har atmışsan, dedim, balkondan aşağı. Baltanı da Mahir tapdı, gətirdi. Da vermişdi milisələrə. Mənim hamısı yadımdadır, yəni biz yatmadıq, hər şey yadımdadır. Ki, çox qorxmuşdu yoldaşından səhərə kimi yatmadılar, kuxnada oturub danışırdılar, pulu qoymuşdular, vannotanı gizlətdilər. Pulu? Bəli. Mahirlə? Mən demirəm, onları öldürüb, deyirəm ki, onlar bildiyi şeylər var. Mahir və Zülfiyə və ya Züleyxa Yevlaqdan olduğu. İndi xanım, siz dəqiq bilirsiniz, Yevlağın Əli Bayramlı kəndindən. Bizi izləyənlər varmı? 055-101-047-yə zəng etsinlər. Xanıma sual vermək istəyirəm. Xoşqadan xanım, çox özür istəyirəm. Mühüm əməz kəsbədən bir məqamdır. Analoji sualı sizə də vermişdim. Xanım, zəhmət olmasa deyin,
Baydın məsələdə bu qatilin arxasında Azərbaycanlıların olması 99%. 100% nə 99%? Evin içinə girən adamlar. Evin içinə kim girib onlardır? 99%. Aydındır. Onsuz da yəni mənim təcrübəmdə o qədər olub ki, xarici ölkələrdə Azərbaycan əlimi... Bir dəqiqə. Zülfiyyə çox yaxşı bilirdi ki, papam çox yaşayıp pul kazanır. Mamamla əlaqəsi çox yaxşıydı. Mamamla hər şeyi danışırdı. Zülfiyyə çox yaxşı bilir ki, bu qatın arxasında kim dayanır? Belə demək istəyirsiniz? Hər halda nələrdənsə xəbərləri varsa, 055-101-0147 Yevlağın Ərbayramlı kəndindən olduğu deyilir. Zülfiyyə veya Züleyxa, Mahir, Ər Arvad. Aydın, bu xanıma sualım olacaq. Xanım, zəhmət olmasa, zəhmət olmasa, siz deyin, bu qatilin rəsmi nəticəsi, istindakın rəsmi nəticəsi nə oldu? Ay xanım. Mən sual edirəm. Ay o Fələ xanım, siz məndi. Aha. Hə. İstindak nə nəticəyə gəldi? O vaxtı rəhmin ölümündən sonra valideynlərimiz çox qorxdu. Dayılarım da hamısı qorxdu, mamam da. Qorxdular, heç bizi kastroma tərəfə buraxmadılar. Yəni malumatın yoxdur da istindak hansı nəticəyə gəldi? Elə, həmşə özüm onu deyirdim ki, görəsən, tapıldı mı? Çünki o yaralı idi möhkəm, yəqin ki, onun qan izlərindən tapılardı, heç kim qorxusundan getmədi. Yəni, malumatın yoxdur. Xoşqadam xanım, çox özür istəyirəm. Bu xanım hətta İstindakın nəticəsi barədə məlumatı olmayan bir adam. O bizə nə məlumat verəcək? Papam, mamam bastırılandan sonra gəlmişdilər, məndən soruşdular. Kim? Hadisəni. Yəqin polis idi ama... Polis idi, aha. Mən onun bütün o şəkilini çəkdim. Mən dedim nətər görmüşünün. Hadisə nətər baş vermişdi. Hamısını bir-bir, onda çox yaxşı dəqiq yadımdaydı. Ofeliya xanım, həbsxanada olan kim imiş Azərbaycanlıların içində? Çox maraqlıdır. Çox maraqlıdır. Mənim üçün o şəkildə olanları tanıyanlar var mı? Rusiyanın Kastrama şəhərindən bizi izləyənlər 23 il əvvəl Rəhimin və həyat yoldaşının gecə saat 12-də vəhşicəsinə qətlə yetirilməsi, güllələnməsi hadisəni xatırlayanlar anonimlik qorunur, əmin olun. Ofeliya xanım, o şəkildəki şəxsləri tanıyırsınızmı? Tanıyıram, Rəhim onlarla qardaş kimi idi, dost kimi idi. Kim idi Rəhimlə qardaş kimi olanlar? Adlarını çəkin. 4 şəkil var burada. Bir-bir deyin, atan hansıdır? Birinci? Birin... Aha. Buyur. Dəqiq bilmirəm, amma bilirəm ki, onlar 5 qardaş idilər. Zakir, Umud. Zakir, Umud. O birçilərin adını tanımıram, çünki onlar mamamgilin... Yenə deyirəm, uzaq qohumlarıdır hamısı. 5 nəfər var idi, bir də 4 nəfəri. O 5 nəfəri şəkil də var idi burada. Onu da verin efirə. Aha. Bu siz oturulan o 3 nəfər, öndə oturub 3 nəfər arxada, o şəkli deyirsiniz. Şəkilləri bilmirəm. Oradakıların hamısını tanıyıram, çoxdan tanıyıram. Adlarını deyin də tanıdığınız şəxslərin ki, onlar qoşulsunlar xəttə. Yaxınları, tanışları. Bu hadisəni xatırlayanlar? Onlar Kastroma şəhərindədirlər, daha bu dəqiqə. Onlar görürlər yəqin. Onların xəbəri var o şəhər. Xəbəri varsa niyə qoşulmurlar? Niyə danışmırlar? Onları qorxudan nədir? Həmən pulu kim aparıb? Rəhimi kim güllələtdirib? Hansı qrup? Rəhimin pulunu gecə ilə evdən çıxaran şəxs Mahirə necə verib? Mahirlə həmən şəxslərin əlaqəsi nədir? Zəng eləyib desinlər də. Onlar qohumdular hamısı. Hamı qohumdur. Həm qohumdular, həm də Rəhimin yaxın dostları, tanışları, çox istədiyi adamlar. Sözsüz. Dostlar və qohumlar, aman Allahım. Dostlar və qohumlar. Həmən dostlar və qohumlar çox maraqlıdır. Bu cinayət işi ilə bağlı maraqlanıblar mı? Rəhim öldükdən sonra polisə gedib gecə ilə bu vəhşicəsinə qətli kim törətdib araşdırmanın nəticəsini soruşublarmı, Ofeliya xanım? Hə? Necə? Əvvəz 5 ildən, 6 ildən sonra qayıtmışdı Kastromaya, Rəhimin oğlu, o bir oğlu.
Orada ona demişdilər ki, hələ tapılmayıb, heç kim tapılmayıb. Heç kəs tapılmayıb. Pullar gedib, hər şey gedib, həbsdən çıxan şəxs kim olubdu? Niyə Rəhimə o xəbəri göndərib və Rəhimə həmən xəbəri kiminlə göndərib? Bilirsiniz? Kim? Rəhimə ki xəbər göndərib, ha, mən həbsxanadan çıxmışam, məndən sonra gedəcək şəxs Rəhimdir. O, bilmirəm kimdir. Elə baş verməyib. Necə? Həbsdən çıxıb gəlib papama demişdi ki, yəni spisik var, spisikdə sənin adın uca yaxındır. Papam gülüb inanmamışdı ki, yəni sənə pul lazımdır, denən pul verim sənə. İnanmamışdı. Həbsxanadan çıxıb gəlib ki, öldürüləcək və yox olacaq, ortadan götürüləcək şəxslərdən biri sənsən. Az qalıb demişdi. Vaxtına da az qalıb. Ondan iki həftə əvvəl, ölümündən iki həftə əvvəl, hə? Az qalmışdı yəni. Aydın.